Faiz, yəni bu uşaqdan 7-si sağalır. O da bizim təşkilatın köməyi ilə, əlbəttə ki, həkimlərimizin köməyi ilə, sizin kimi yaxşı xeyriyyəçi insanların köməyi ilə. Buna görə mən sizi bilirsiniz, burada bizim əsas məqsədimiz həm maarifləndirmədir, həm də ki, sizi yəni xeyir işə cəlb etmək. Çox sağ olun ki, bizi maarifləndirdiniz. Uşaqlar da çoxlu məlumatlar aldı.